Ötən gün Bakıda Şadlıq evində toy məclisi keçirənlər saxlanılıb. Yasamal rayonunda yerləşən Atlantis restoranının Avropa musiqi zalında xüsusi karantin rejiminin qaydaları pozularaq toy məclisi təşkil olunub. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlər zamanı gizli şəkildə toy məclisi təşkil edənlərin qarşısı alınıb. Məclisdə iştirak edən 70-ə yaxın şəxs barədə qanunvericiliyə uyğun olaraq tədbirlər görülüb. Bu barədə məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidməti təsdiqləyib. Sizin çok değerli arkadaşımızdır, var olsa da musikçilere salamlayacağım, Tahir benden. Bizim değerli, hakikaten de güzel musikçilerimiz burada var. Hamsı var olsun ve bizim en mutlu başları, bizim arkadaşım var olasa. Nimet verdim, bir zeyir, bir gözler mesleği, bir öfe efendim. Gerçekten bizim en oğludur, Allah can sağlığı için. Tahir! Sen sözü hemşehriymişsin. Karabağ'da da değilmişsin. Kardeş, Allah sana can sağlığı versin. Hoşvet olasın. Azizine, boyuna, kuvvetine boyuna kardeş. Gün o gün olsun gelen senin inşallah balacanın toyuna. İnşallah olsun gelen Allah'ın kabulüyle.